Hər vaxtınız xeyirli olsun, Ülvi Əmlakın səviyyəli izləyiciləri. Sizə Hövsan qəsəbəsində yeni satışa çıxmış 1.8 sotda 4 otaqlı paket kupçalı həyət evimizi təqdim edirəm. Evimiz yerləşir Hövsanda köhnə şüşə sexinə, Gəncə təndirinə yaxın məsafədə. Həyətimizə rahat şəkildə maşın daxil ola bilir. Giriş qapısı ayrıdır. Darvaza üçün, yəni jalüz pultla açılandır. İlk öncə başlayaq həyətdəki yay mövsümü üçün mətbəxdən. Bu yay mövsümü üçün mətbəxdir. Mətbəx mebeli qalacaq. Daxil olaq evimizin içinə. Hər tərəfində yaşayış evləridir. Hörmətli izləyicilərimiz, daxil olduq evimizə. Bura bizim koridorumuz. Yəni təmir super. Təmirin keyfiyyətinə söz ola bilməz. İlk öncə başlayaq mətbəximizdən. Bura bizim mətbəximiz. Mətbəx mebeli qalacaq. Standartlara uyğun mebel yığılıb. Bura bizim yataq otağımız. Bura bizim digər yataq otağımız. Bir yataq otağımız da burada yerləşir. Hörmətli izləyicilərimiz, ev ayaqaltı hamısı istipoldur, kollektor sistemi ilə yığılıb. Bura isə ümumi sanitar qovşaq. Burada ayaqaltı istipoldur. Bura isə bizim qonaq otağımız. Geniş, hündür, səliqəli, təmir də yəni super vəziyyətdə. Hörmətli dostlarımız, hörmətli izləyicilərimiz, Hövsan qəsəbəsi, Hövsan qəsəbəsinin girişi, Köhnə Həyət Market deyilən ərazi, Gəncə təndirinə yaxın 1.8 sotda 4 otaqlı paket kupçalı super təmirli həyət evi satılır. Qaz, su, işıq fasiləsizdir. Bütün evin ayaqaltı hamısı istipoldur. Torpağın da evin də ümumiləşdirilmiş kupçası var. Qiymət 125 min manat. Yəni istəyən olsa, yəni mebellərdə addelli danışmaq olar.